Uzun etek giyinip muğam okumakla değil, abırsızlığın 70-80 faizi ile onlardan gelip, onların içinde olan kurduları görseniz, Milli Az haber verir ki, hanım muğam ifaçılarının ünvanına bu atmacalı sözleri Tarık Əliyev aparıcısı olduğu programda deyib. Aparıcı adını açıklamadığı xanəndələrin məmur sevgililərindən də söz açıb. Həyat tərzlərinin görmürsünüz axı. Bilsəniz ki, hansı məmurlar tərəfindən onlara neçə-neçə hədiyyələr gəlir, deyərsiniz ki, bu estradada nə var, üzdə var.